silah verirler ve insanlığı ve beşeriyete karşı büyük bir cinayet törədilir. Vaktiyle güya genosida məruz kaldığını iddia edilen siyonistler bugün özleri genosida hayata geçirirler. Biz eğer vaxtında dövlətimizi, diqqətin qurğasın, biz eğer vaxtında dövlətimizi öz əlimizə almasaq, xilas eləməsək, günlərin bir günü bizim Azərbaycan da siyonistlerin əlində oyuncağa çevriləcək və günlərin bir günü dövlətçiliyimiz əldən gedəcək. Xəzər xaqanı atdığı da olduğu kimi. Eşitdiniz məni? Deyə bildim mi? Hamı xahiş edirəm, ayıq olsun. Bu dövləti bizə babalarımız milyonlarla şəhid hesabına veriblər.